Salam, her vaxtınız xeyir. Salam, axşamınız xeyir olsun. Salam, mehmanınız sağ ol, axşamınız xeyir. Necisiniz? Çox sağ olun, siz yaxşısınız. Yaxşı, yaxşı olun. Axşamınız xeyir. Yəqin hə, ki, dünənki bu həftəki o çoxlu işlərdən sonra bu gün bir az dincələ bilmisiz? Mən dedim, səbahları eləməyin, çünki heç olmasa bütün səbaha siz dincələ biləsiniz birəs istirahəti daha çox vaxtınız olsun <laughs> axşam alımdı çünki 14-də heç gör alınmadı qoşula bilmədik gördüz ki yazmadın ondan da bir gün sonra 15-i bizim 11-lərin zəngi idi ona görə də məşq var idi nəsə başqa bir şeylər var idi ona görə 15 14-ü qoşula bilmədik yığıla bilmədik ümid edirəm ki <laughs> ə bu günləri 40 dəqiqə çatdıra biləcəyik. Ə, olmasa da ə, demək video yazısı var. Sadəcə olaraq belə ə, sual verə bilərsiniz də. Mən ə, göstərdiycə siz sual verə bilərsiniz. Nəyə anlamamırsınızsa mən onu təzədən bir dənə üzərindən gedə bilərəm. Amma video yazısı olanda gərək siz onacə baxasınız, sual verə bilməyəcəksiniz. Ə, mən istəyirəm ki hər hal demək ə, 스크린샷ə edim. Şəşkrin. Hərsinə. Edim və demək, biz gecə qorxulanlar ortadan ə, görərlər ə, biz nə edirik? Ə, bir dəgəm. OK. Eee Bildiyiniz kimi belə SAP yazırıq, yətdik ki, əvvəl daxil olmuşsunuz. Siz SAP yazan kimi dərhal ə, demək ə, bu çıxacaq. Və əgər artıq bir dəfə siz ə, login etmişsinizsə və öz kompüterinizdirsə, o hər dəfə ə, demək sizin adınız burada görsənəcək. Hər dəfə girmək lazım gəlməyəcək SAP-ə və ya iTunes-a hər dəfə daxil olmaq lazım gəlməyəcək. İndi sadəcə olaraq mən, mən başqa müəllimləri də qeydiyyatdan eləmişəm, hər dəfə öz profilimdən çıxıram. Ona görə bu mənim kompüterim olmağına baxmayaraq, ə, görürsünüz ki, loqin tələb edir. Bir dəqiqə mən bir baxım görün video yazı gedirmi? OK, video yazı gedir, bəli. Əhm demək mən loqin edirəm, siz də evdə yəqin ki, həvələ, əgər ki, dirməyibsə, indi mənim addımca edə bilər bunu. Təlim zamanı biz necə etmişdiksə, o cür nə gedirik, loqin edirik və əgər çıxmamısınızsa, e-mailınızı o dərhal verəcək. E-mailınız burada çıxacaq. Nə üçün? This page go as nə görürəm sizə. Bir də görürsünüz ki, ola bilər belə daxil olmasın, çünki ə, portal yenidir, düzdür, 1 ildir işləyir, amma ə, demək ə, belə ə, demək nasazlıq ola bilər. Onlarda yenidən qurma işləri, loading işləri gedə bilər ə, və bu zaman daxil olmaya bilər. İndi mən bilmərəm niyə görəsə daxil olmuram. <laughs> Təəccüblüdür. OK. Ə gördüyünüz kimi mən artıq bundan qabaq burada daxil olduğum üçün mənim e-mailımdan çıxır burada. Əgər e-mailınız çıxmasa, sizdən e-mailınızı tələb edəcək. Amma mənim e-mailım çıxır deyə mən dərhal öz passwordumu, yəni parolumu yazıram. O parolunuzu da unutmursunuz. Bir yerə yazırsınız. Çünki burada bir neçə işarələrin dəyişməsiyləndi. Həm böyük hərif, həm balaca hərif, həm rəqəm, həm ordakı su işarələri var. Onlardan istifadə etməkləndi. Burada da bir az gözləyirsiniz. Burada heç nə klik etmirsiniz. Görürsüz burada fırlanır. Burada da login yazılıb. Ona görə çaşpaqlıq sanılır. Bəli, bu səhifə açılanda yalnız siz öz səhifənizdəsiniz, itwinning səhifəsindesiniz. Və burada görürsünüz ki, daxil olan kimi dərhal özünüzün Ə, bu ə, xəbərdarlıq işarəsi olan hissəni yoxlayırsınız. Ki nənə hansı xəbərdarlıqlar gəlir, kim ə, mənə dostluq göndərir, vəsait və onları accept edirsiniz, qəbul edirsiniz. Ola bilsin ki, ə, sizə ə, demək ə, layihə fonduru olmaq, layihə qoşulmaq ə, təklifi də gəlsin, dəvəti də gəlsin. Siz onda da ə, bir yoxlayırsınız, o layihə sizə uyğun gəlirsə, accept edirsiniz. Mən indi dostluq burdan gəlir və qrup yaradılıb, həmin qrupa məni dəvət ediblər. Bundan da çəkinmirsiniz, adamı oxuyursunuz. Məsəl üçün mən oxuyuram collaboration collaboration for itness betweenness. Itness üçün ünsiyyət qrupu. Məsəl üçün mən istəyirəm buna qoşulmaq və accept edirəm və digər baxıram görüm daha nə Ayda Ələkbərova göndərib bunu. Digərlərini hamısını qəbul etmişəm. Özünüz görsünüz ki, qəbul etmişəm hamısını. Bu müxtəlif ölkələrdən ola bilər siz ə, demək ə, bunların heç birini ə, reject etmirsiniz. Çünki bunlar hamısı müəllimlərdir. Ya sizi ə, sizin öz layihələrinə dəvət eləmək istəyirlər, ya da sizin layihəyə qoşulmaq istəyirlər. Ona görə onlar sizə dostluqla davranırlar. Keçin Bizim təlimlərdə demişdim ki, yadınızda saxlayırsınız ki, əgər sizin dostluğunuzda hər hansı bir it winner müəllim yoxdursa, siz nə onun layihəsinə daxil ola bilməsiniz, qəbul oluna bilməsiniz, ya da onu öz layihənizə qəbul edə bilməsiniz. Mütləq o sizin kontaktınızda, yəni dostluğunuzda olmalıdır. Dostluğu necə etməyi də təlim zamanı demişdik. Siz networking-ə girirsiniz, oradan people-da həmin şəxsi tapırsınız. Ə təyin axurda ki sizə məktub göndərilib. Baxın, burada məktub göndəriləndə, məktub deyirəm, xəbərdarlıq göndəriləndə də ə, aktivdir. Bu göy rəngdə olanlar, əl işarəsi çıxanlar hamısı aktivdir. Qoy notification-u açım. Niyə? Görəsə bu belə bu günləri bir az gec işdir. Nə oldu? Yenə də axır ola. Notification-a daxil olanda siz gördünüz Ayda Ələkbərova qrupa daxil edir ə, məni daxil edirdi. Birdən Ayda Ələkbərova mənim dostluğumda yoxdur. Mən onda Ayda Ələkbərova mavi rəngdə idi orada, əl işarəsi də çıxırdı. Ona klik edirəm öz adına. Oradan da ona kontakt göndərə bilərəm. Yəni onun profilinə gedirəm, oradan da göndərə bilərəm. Yəni ə, müəyyən bir ə, ə, əməliyyatlar var ki, siz onu ə, bir yerdən eləmirsiniz. Bir neçə yerdən edə bilərsiniz. Bəyləq dediyim kimi networking-dən people-a girib, adamın adını yazıb tapmaqla Və ya əgər sizə xəbərdarlıq və ya məktub gəlibsə, həmin məktubun üzərindəki adamın ə, adı orada çıxır, həmin şəxsi göndərir. Mavi rəngdə olduğu üçün aktivdir. Siz ona klik edirsiniz, onun profilinə gedib oradan da kontakt göndərirsiniz ona. Və vacibdir ki, həmin şəxs bu kontakti qəbul etsin. İndi ə, mən bilmirəm, ə, burada nəyə görəsə belə bir gec furlanır. Gəlin yəni, Itving-ə gedək və layihə barəsində danışaq. Vaxtımızı çox sərf etmək, çünki dostluq necə göndərilir, necə işlənilir, notification necə qəbul edilir, biz artıq keçən ə, təlimlərdə danışmışıq, təlimimizdə danışmışıq. Okay, nə Itving-ə daxil oluruq. Əgər siz burdasınızsa, siz də mənimlə bərabər gedə bilərsiniz. Itving sözünə klik edəndə biz ə, demək ə, belə bir səhifə açılır və biz burada ə, layihə yarat hissəsinə və ya partnyor tap hissəsinə gedə bilərik. Yəni partnyor tapa buradan da girə bilərik. Bir neçə yerdən networking-dən partnyor tapa gir girə bilərik. Eləcə də buradan da daxil ola bilərik. Bəylə dediyim kimi bir neçə yerdən daxil ola bilərsiniz. Create a project-də klik edirik mə sizdə əgər mümkündürsə, əgər daxil olun. Yox, ancaq qulaq asırsınızsa, qulaq asıb baxa bilərsiniz, sonra evdən düzəldə bilərsiniz bunu. Create a project, yəni layihə yaradın. Ə, layihəni necə yaratmaq ə, və ideyanı necə qurmaq haqqında mən onu demək istərdim ki, it will be in the layihələr üç tip ya da bir neçə tip ola bilər. İndi siz də bunları bir neçəsinə bölə bilərsiniz. Bir neçə tip ola bilər. Birincisi, sırf sizin dərsinizlə, kurikulumla bağlı ola bilər. Siz dərslə keçirdiyiniz mövzu ilə onun layihəyə çevirə bilərsiniz. Tutaq ki, siz, eee, demək, eee, 2 həftə payız mətnini keçəcəksiniz. 2 həftə payıza aid hansısa tapşırıqlar uşaqlar edəcəklər və ya 1 həftə uşaqlar toplama çıxma əməlinə aid bir iş görəcəklər. Məsələn, tarix müəllimi var burda Nailə xan Narayxan xamətəsiz 1 ay səfəbilər dövlətini keçəcəksiniz. Və həmin o 1 ayı layihəyə çevirə bilərsiniz. Dərslərinizdə uşaqlardan topladığınız materialı, verdiyiniz tapşırıqları bura yükləyə bilərsiniz. Videolar çəksinlər, müsahibələr alsınlar, sorğu keçirtsinlər, eksperimentlər etsinlər, laboratoriya işi ələsinlər, təbiət qoyunluğuna getsinlər, ekspertiza eləsinlər, nə isə Bunların hamısını dərs ərzində edirsiniz. İndi mən bütün fənlərdən olan ə, ə, əməliyyatları dedim, tapşırıqları dedim. İndi siz özünüzə aid seçirsiniz. Həmin onların hamısını onsuz da siz sinifdə edirsiniz. Bu bir, bir, bir baxım mənə məktub yazırlar burada, mesajlar gəlir. Bəlkəm görə bilmirlər. <laughs> okay ə müəllimlərin bəziləri bir ki daxil ola bilmirlər. Ə, çünki işləri var başqa yerdə. Ə, sonradan qulaq asa bilərlər. Deməli, onlaynlar bu cürdür. Yəni ə, dərsinizin içində elə edirsiniz, dərsdən kənara heçini etmirsiniz. Tapşırıq verirsiniz, sabah prezantasiya düzəldin, bu mövzə səfəblərə aid bir prezantasiya düzəldin. Uşaqlar düzəldir, gətirir, dərsdə siz onu yoxlayırsınız. Ən yaxşısını, ikisini, üçünü bura yükləyirsiniz Itvingə. O bir şey gün deyirsiniz ki, səfəblərə aid siz bir illüstrasiya çəkin, şəkil çəkin, loqo yaradın. Onlar gedib evdə bu tapşırığı yerinə yetirib gətirirlər. Siz bunu həm bunu Fibe 2 alətlə ilə edə bilərlər. E, loqo yaratmaq, poster yaratmaq üçün burada çoxlu alətlər var. Onunla edə bilərlər. Eyni zamanda ə, şəkil kimi vərəqdə də edə bilənlər, siz onun şəklini çəkib bura qoyacaqsınız. Yəni bucür addım-addım sinifdə dərsdə elədiyinizi şeyləri edə bilərsiniz. Birinci növ layihələr belə ola bilər. İkinci növ layihələr ola bilər ki, başqalarının, ə, demək uşaqlarımızın sinif rəhbərlisiniz və başqalarının layihələrinə baxmısınız. Görürsünüz ki, burada sizin ə, uşaqların ə, sizinlə bir yerdə etdiyiniz, hansısə dərsdən kənar ə, fəaliyyətlərlə bağlı işlər var. Təbiətə səyahət, ə, nə bilim, gəmi ilə səyahət, ə, muzeylərə səyahət və s. Yəni bu belə bir işlər var. Qoşulmusuza gəlir və deyirsiz ki, bu onu öz sinfi ilə edə bilərəm, işləyə bilərəm bunu ə, və onda da o o cür layihələrə də qoşula bilərsiniz. Və yaxud da ki, ümumiyyətlə nə dərslə, nə ə, başqa fəaliyyətlə aid deyil, hobbinizdir. Hobbidir, uşaqların hobbisidir. Bunu inkişaf elətdirməyinizə ebru sənəti ilə bağlı hər hansı bir layihə də istəyirsiniz ki, sinifinizdə bu inkişaf eləsin. Siz rəsm müəllimisiniz, ebrunu ə, inkişaf elətdirmək istəyirsiniz. Uşaqlar ebru çəkirlər, yazırlar və ya bioloji müəllimisiniz, tülpanlar əkməklə bağlı çox gözəl layihə var idi, məsələn Hollandiya ilə İsmayıllı məktəbinin müəllimləri demək ə, bu layihəyə qoşulmuşdular. Necə biz səmənini cücərdəndə yazırdıq, öz fəaliyyətimizi yazırdıq. Onlar da tülpan əkdirdilər, yəni zambağ əkdirdilər və İsmayıllıdakı torpağın bunu necə qəbul etdiyini və Hollandiyadakı torpağın buna necə qəbul eləyə, yəni ya və yaxud da ki Norveçdəki torpağın bunu necə qəbul eləyə bir sırf biologiya ilə bağlı bir layihə idi və ə, həmin o zambaqların şoğanaqlarını da Hollandiyadan göndərmişlər. Paketdə xüsusi ə, demək ə, bağlama ilə, paslıka kimi ə, demək Hollandiyadan İsmailova məktəblərinə göndərmişdilər. Onlar əkmişdilər eyni gündə, eyni vaxtda, saatı yazırdılar, ərəncəyin yazırdılar. Nə qədər boyatıb hər günü misal üçün böyüməyini santimetrlə ölçməklə və sərnən bütün bu təcrübələri aparırdılar və bunu xüsusi bir cədvələ doldurub yazırdılar və müqayisə edirdilər. Temperaturu, böyüməyini, gücərməyini və s., necə rəngə olmağını, neçə santimetr hündürlüyündə olmağını, yetişkin bir zəmbuğun və s. Yəni bu heç misal üçün hobi kimi belə götürə bilər bilərik bunu ə yəni bu cür nə layihələri ola bilər. Siz araşdırma eləməlisiniz, bir baxmalısınız, itwinning portalında axtarmalısınız, nə cür layihələr var və onu da demişdik ki, networkingdən partner finding ə, o hissədən gedə bilərsiniz. Bayaqları elə itwinningdən də partner finding bölməsi var idi. Oradan da siz elanları oxuya bilərsiniz. Bax biz bura gəldik, layihə create project elədik və layihə ideyasını siz özünüz fikirləşməlisiniz. Da ki sizin 2-ci və 4-cü və ya 6-cı sinfiniz var ə planı bilirsiniz deyirsiniz ki mən proqramda curriculumda falan filan şeyləri keçəcəyəm. Yaxşı olar ki mən onların hamısını ümumiləşdirim, ümumiləşdirmiş bir layihə yaradım. İndi mən ə, sizə burada yaratdığımız, əgər mən yaradıramsa layihəni, ya siz yaradırsınız da, mən keçən dəfə də demişdim ki, bu ə, deməli ə, beynəlxalq layihə olmadığı üçün siz buna görə sertifikat almayacaqsınız və bu layihəni biz sınaq layihə kimi yaradarıq ya da siz yarada bilərsiniz, litsenin iki müəllimi arasında. Ə, mən bir şey də soruşum ki, siz ə evdə demişdin bir-birinizə dostluq atasınız, kontakt qəbul edəsiniz. Bunları etmişsinizmi? Çünki onlarsız siz ə, özünüzə partnyor tapa bilməyəcəksiniz. Əm... Ayğun xanım, siz Aha, bunu etmişsinizmi? Mən eləmişəm Mətən xanım, eşidirsiniz məni? Eşidirəm, eşidirəm. Axşamınız xeyir. Aha. Axşamını Aha Aytan xanım etmişsinizmi? Aytan xanım. Bəli, bəli Mətən xanım. E, mən sizə Pervane xanım, Hanı təəssüf ki, mən telefonda açdım. Mən onun seminarın sonunda sizə sual verərəm. Telefonda məndə belə rəngli bir səhifə açıldı. Mən uca dondum ordan. Əsiz telefonda etməyin. Mən keçən dəfə demişdim ki, ilk vaxtlar siz bir sınaşı olacaqsınız bu portalda. Nəyisə səhv edə bilərsiniz. Öz profilinizi bağlaya bilərsiniz. Telefonun demək ki, səyi balacıdır və bucurna geniş görsənmir. Bütün səhifələr aşağıya doğru hərəkət zamanı olur. Burada misal üçün səhifəsə açırsan. Amma orada aşağıya doğru bir sınaşı olduğunuz üçün yaxşı olar ki, kompüterdə əvvəl-əvvəl biraz burada öyrənəsiniz. Ondan sonra isə ə telefona keçəsiniz çünki telefonda balacadır Və siz orada yan tərəfləri görmürsünüz. Bütün səhifələr aşağıdadır. Aşağıya doğru hərəkət elətdirməlisiniz və hə, yaxud da ki, yuxarıda üç nöqtələrə ə, klik eləməlisiniz. Burada belə şey yoxdur. O qıraq hissələr çıxmadığı üçün üç nöqtə çıxır və 3 dənə xətt çıxır. Onlara klik eləyərək yan səhifələri görə bilərsiniz. Ona görə qəribə gələ bilər sizə. Yaxşı, onlar ki əvvəl kompüterdə edəsiz. Çünki mən sizə həqiqətənli kompüterdə göstədirəm. Telefon səhifəsini göstərmirəm sizə. Yəqin ki Pərvində müəllimə və Səadət xanım da dostluq göndərir. Mənə əminəm ki onlar bunu ediblər və onların bə dostluğunda bə kimsə var və onlar özlərinə partnyor öz aramızdan seçə biləcəklər. Birinci sizə deyir ki məktəbi seçin. Məktəbi seçin. Avropa lisesindən başqa heçinə çıxmayacaq. Çünki sizin adınız Avropa lisesinin adındadır. Onu klik edirsiniz. Bu düyməyə klik edirik. Dan next düyməsini basırıq. Əslində bütün burda qrup yaradarsanızsa, layihə yaradarsanızsa və ya hər hansı bir mesaj yaradarsanızsa, nə burda yaradırsınızsa, hamısında sizdən belə bir anket sorğu, belə bir izahat tələb edir və siz next düymələrinə basa-basa görürsüz, burada 4 dənə səhifəni doldurmaq lazım gələcək. Amma klik edə-edə siz növbəti səhifələrə keçməlisiniz və hər dəfə nə isə doldurmalısınız. 1-ci səhifə məktəb seçən idi. Seçdik. İkinci səhifə öz ikinci rəhbərini seçin. Biz demişdik it winning, yəni elektron demək 8 elektron partnyor, 2 nəfərdir və layihə 2 nəfər tərəfindən yaradılır. 2 başqa-başqa ölkənin nümayəndəsi tərəfindən yaradılır və bu zaman o 3 də nə mərhələ üzrə Itwinningin sertifikatını ala bilər. Amma ə, burada 2 öz ölkəmizdən, öz məktəbimizdən olan ə layihələr də yaradıla bilər. Bu layihələr də əvvəllər milli keyfət nişanı alırdı, amma bir ildir ki, buna icazə verilmir. Milli siz yarada bilərsiniz, içində işlədə bilərsiniz, amma bu qaralama kimi qalacaq. Bunu siz ə, demək, nə milli, nə beynəlxalq ə, ə, sertifikat almaq üçün nümayəndə nümunə kimi verə bilməsiniz. Bu elə burada qaralama kimi qalacaq ə ona görə mən dedim ki biz belə yaradırıq sadəcə olaraq sınaq testi kimi yaradırıq ki siz bəzi şeyləri burada öyrənəsiniz. Cofounder search, cofounder də seçmək yalnız sizin demək o kontaktınızda, dostluğunuzda olan müəllimlərin arasından seçə bilərsiniz. İndi siz bura klikləsəniz özünüz Göreceksiniz ki məktəbinizin adından 5 dənə, 6 nəfərin dostluğu var. Onlar qəbul ediblər və onlardan birini seçirsiniz. Kimisə, tutaq ki, Aygün xanım seçir Mərməni, Pərvinə müəlliməni, Pərvinə mə'əmməni. Tutaq ki, Aytan xanım seçir Günay xanımı vəsər. Bu cür nə seçə bilərsiz. Mən hər hansı birini seçdim. Demək, cofounder. Yəni bir cofounder o deməyidi ki, 2 dənə rəhbəri var layihənin. Biri founder, yaradan, o biri isə cofounder, yəni həm ə, yaradan, həm rəhbəri ə, belə olacaq. İkimiz bir yerdə yaradırıq. Next-ə basırıq. Bunu da seçdik. 2-ci mərhələni də keçdik. 3-cü mərhələ layihə haqqında məlumat Və layihənizi nəyə yaradırsınız? Onun haqqında məlumatdır. Bu zaman siz bir az uzun, baxın, bir az uzun bir məlumat doldurmalısınız. Bunun üçün öz profilinizdə necə dəyişiklik edirdinizsə, burada da elə edəcəksiniz. Layihənizin adını yazın. Mən e, istəyirəm deyim ki, e, layihənin adını özünüz də bilirsiniz. Siz liseyin müəllimlərisiniz. Bilirəm ki, siz çox professional bir adamlarsınız və artıq bilirsiniz ki, adlar çox qısa, lakonik, e, bir e, qısaldılma ilə və s.-lə olmalıdır. Bu uzun izahat tələb edən bir ad olmamalıdır. Məsəl üçün, e, demək, e, təbiətin qorunması üçün, e, demək, e, Nə nə atqılardan düzəldilən layihə belə bir adı olmaz da, bu ad deyil. Siz belə lakonik bir qısa bir ad seçməlisiniz. Məsələn biz Səməni sözünüz götürmüşdük, böyük hərflərlə yazmışdıq. Yazıram, böyük hərflərlə qoy. Belə yazmışdıq Səməni sözünü. Burada bütün hərflər başqa-başqa demək elimləri bildirirdi. Yəni bu əslində Səməni alınır, Səməniyə aidd idi. STEM ə, layihəsidir. S missaçin science, A burada ə, art, M mathematics, belə-belə gedirdi. Ə, yəni A burada informatics və sair belə gedirdi. Müxtəlif ə, belə fənn adlarının, elmi adlarının belə qısaldılmasını qoymuşdu. Amma söz ə, bir mən kəsb edirdi. Səməni, mənasını bilirik ki, nədəndə onu kəsb edirdi. Və biz burada həm ölçürdük, həm biçirdik, həm biologiya, həm coğrafiya, həm tarix və sair hər bir şeyi burada edirdik. İndi siz də qısa bir öz layihənizin ad seçə bilərsiniz və ya başqa bir bizim adımız olub neçə ofisiz yazmış ofisiz. Yəni təbiət zabitləri belə bir adımız var idi. Biz bula hətta da çox böyük müvəffəqiyyətlər qazanmışıq. Təbiət təbiət zabitləri, məmurları ya da təbiət məmurları da tərcümə edə bilərik. Onlar təbiəti qorumaq üçün demək təbiətə gedirdilər, insanları maarifləndirdilər, plakatlar yazıb asırdılar divarlara, insanlara müraciətlər, şüarlar edirdilər. Sonra Bu təbiətin səsinı yazmışdılar uşaqlar 5-ci sinif, 4-cü, 3-cü sinif uşaqları idi. Pişiyin səsinı özləri özləri çıxardıb miy olduyub yazırdılar ki, məni qoruyun. Axı siz məni küçədə görəndə niyə vurursuz uşaqları? Və yaxud da ki, quşları bizə niyə dən vermirsiniz? Biz də axı canlıyıq. Daş niyə atırsız bizə? Məsəl, yəni ingiliscə bunu etmişdilər. Balinanın, nə bilin, pələngin və s. hamısının səsinı biz uşaqlar evdə yazdıq mənə atmışdılar və biz onu bir padletə yükləmişdik. Təbiətlə bağlı belə bir şey idi. El, eləcə də başqa layihələrimiz də olub. Yəni My Wish Kite olub misal üçün. Mənim arzu çərpələndim əm mək məktəbdə bilirsiniz də bu məşhur bir ə, demək layihə idi. Bir çarpanaqlar uçurmağa gətirdik. <laughs> Çarpanaq düzəldirdik və sonra onu atdıq. Təxminən bir ə, 20 ildir biz o layihəni hər il edirik. Sydney-də olsa, heç Sydney yox idi. Ondan biz bunu edirdik. Sonradan da hər il keçiririk, bunu edirik. İndi qısa bir ə, ad yazaq. Mən bilmirəm. Bal yazıram. Misal üçün bal yazıram. İndi bu um, bir abbreviationdır, bilirsiniz, qısaldılmadır. Bakı Baqi Avropa Liseseyidir. İndi qənd bal, bal, yəni şir pişirin bal, belə də deyə bilərik. Və shop description yazırıq, ad haqqında bu qədər. İndi bu bal layihəsi nədən nədəndir? Qısa yazırıq ki, bu nə bilim balın xeyri və s. nəsə yazıram burda. Mütləq yazılmalı, görürsüz burada ulduz işarəsi var. O deməkdir ki, mennexdə buranda bu yazılmasa burda nəsə qəbul etməyəcək, qırmızı çıxacaq. Ə, adətən həmişə belə olur. Yəni tutaq ki, mən burada yazıram ki, bu ə, balın xeyrindən, bal arılarının təbiətə verdiyi xeyirdən danışılır. Ə, balın ə, insan orqanizminə və sağlamlığına köməliyindən danışan bir layihə yaratmışıq. Tutaq ki, belə. Bu eyni zamanda Bakı Avropa Lisesiyinin sözünün qısaldırılması və yoxdur ki, B bi hərfinin biznə götürərik. B bi deyəri ki, məsəl üçün arı A hərfinin nə götürə bilərik? A, A hərfinə məsəl qısaldı fikirləşmək lazımdır də. İndi siz özünüz də fikirləşin ingiliscə. Arılar nə nə edirlər? Məsəl üçün ə, nə edirlər? Əm, ə, kömək edirlər həyata. Məsəl aims, aim yaza bilərik məsəl üçün life ə, bu cür nə qısaldılma aparə bilər. İndi ağlıma nə gəlir onu deyirəm. Əm, i̇zahatını yazdım 3-4 cümlə ə layihənin izahatını yazdık ki nə deməkdir. Ə, sonra gedirik dili seçirik. Dil bir neçə dəfə seçə bilər. İndi mən Albaniya seçirəm. Sonra yenə də klik edirəm, Azərbaycanı seçirəm. Sonra yenə klik edirəm. Bir neçə dil seçə bilərik. Bax ki mən fikirləşirəm ki bu mütləq ingiliscə olmalıdır, ya fransızca olmalıdır, seçirəm. Yəni siz burada qorxmursunuz. Mən bir dənə dil seçim, yox da 100-lə. 100 də nə dil seçin. Gəlin türk, türk dilini də seçək. Məsəl üçün, sonradan burada dəyişiklik edə bilərsiniz layihə yaradandan sonra. Tutaq ki, Ukraynalılar da qoşuldu, Ukrayna dili də seçə bilərsiniz. Eee, bu cür nə seçirsiniz, amma mütləq öz diliniz, bir də ingilis dili olması vacibdir, əsas dil kimi. Nəçə dənə uşaq olacaq? Sizcə sizin eee uşaqların sayı nə qədə olacaq? Üş şəxsi uşaqlar ə, nə qədə? Tutaq ki 10-dan 30-a gələcək. Bu da çox vacib deyil. Belə ə, məqsəd yönlü bunu ə, saymaq da uşaqları ki, yox məndə 40 dənə olmalı idi. 33 dənə yazım. İndi 10-dan 30-a heç kim yoxlamayacaq sizi ki, nə qədə uşaq qoymusunuz. On dənə də olar, 15 dənə də olar. Neçə yaşından olacaq? Tutaq ki bu ə, mən hesablayıram ki, bu 5-ci sinif uşaqlarıdır. 10 yaşından ta ki 12 yaşına qədər olan uşaqlar burada işləyə bilər. Ya da fikirləşirəm ki, biologiyadan mən bal mövzusunu, arılar mövzusunu 5-ci sinif botanikada keçirəm və yaxud da ki, nə bilim, 6-cı sinif zoologiyada keçirəm. O yaş qrupunu yazıram. Neçə yaşından, neçə yaşına qədər aralıqda olan uşaqlar bu işi işləyəcəklər hansı fənlərə inteqrasiya olacaq? Nəyinlə əlaqədar olacaq? Məsəl üçün siz burada öz layihənizdə rəsm çəkəcəksinizsə art edirsiniz. Astronomiya olacaqsa, məsəl üçün bal arılarının hərəkəti astronomiya ilə bağlı olaraq siz bunu ə, tapşırıq qoyacaqsınız, onu qoya bilərsiniz. Klik edirsiniz, biologiya ilə bağlıdır, kimya ilə bağlıdır vətəndaşlıqla bağlıdır ki, biz qorumalıyıq. Arılar siz insan həyatı bilirsiz, arılar məhv olsa insanlar ölə, öləcəklər, məhv olacaqlar. Onu onu uşaqlara bildirmək lazımdır. Bal arıları tozlandırırlar. Bütün təbiətdəki çiçəklənməni, meyvələri hamısını bal arıları tozlandırırlar. Və bal arıları ölərsə, məhv olarsa dünyada insan da ölər, insan da olmayaz. Çünki dərhal bütün bitkilər məhv olacaqlar. Onlar çünki tozlanmanı aparırlar, balarlar. Yəni onların balı bir tərəfə qalsın, onların gördüyü iş əm, əvəz olunmazdı. E, yəni bu gün nə dizayn, texnologiya, yəni bir neçə şey. Birdən siz burada əm, nəsə bir tamaşa quracaqsınız, dramı seçə bilərsiniz. Yəni çoxlu şeylər seçə bilərsiniz. Əgər nəyisə seçməmisiniz, sonradan seçmək fikrindəsə, onu da saxlaya bilirsiz, sonra da dəyişiklik edib seçə bilərsiniz. Əm bu vacation subjects, yəni internet məktəbləri üçün olan fənlərin bura inteqrasiyasıdır. Bu görürsüz ulduz işarəsi yoxdur, yəni mütləq deyil bunu yazasınız. Key competencies hansı kompetensiyalar burda? Ə bilirsiniz ki, ə, demək ə, mü müəyyən bir vətəndaşlıq, xarici dili bilmək, riyazi və məntiqi bacarıqlara yiyələnmək və s. bu cür nə demək ə, Ə, biznes biznes ə, ə, demək ə, bacarıqları olmaq vəsəl bu cür nə demək ə, açar kompetensiyalar var və biz bunu imtahan verəcək sertifikasiyada siz onlardan seçə bilərsiniz. Bəli, bunları bəli, ICT bacarıqları, ə, digital vəsəl bir neçəsini burada da seçə bilərsiniz. Media bacarıqları vəsəl bu cür nə on dəqiqəmiz qalıb. Yəqin ki, biz çatdırarıq on dəqiqə. Məqsədləri adətən 1, 2 ilə yazırsınız. 1. yazırsınız ki, tutaq ki, İKT bacarıqlarını inkişaf etdirmək. 2. İngilis, dil, xarici dil bacarıqlarını inkişaf etdirmək. 3. demək, təbiəti qorumaq, arıları qorumaqla bağlı ə, demək ə, məqsədlərim var. Məqsədim odur ki, ə, uşaqlar bunu öyrənsinlər, arıları, təbiəti qorumağa yönəldim onları. Yazırsınız. 4-cü Məsələn, bu gün nə məqsədlərinizi yazırsız? Bu layihəni niyə yaratmısınız? Uşaqları sistem bacarıqlarına yönləndirmək, inteqrasiya etmək digər fənlərlə. Çox şey yaza bilərsiz. 1-5-6 dənə oldu, bəsdir. Ə iş prosesi. İş prosesi adətən o da 1 2 ilə yazılır. Keçən dəfə mən sizə layihələrimi göstərmişdim təhlim zamanı. Siz orada gördünüz ki, mən modullar 2-ni seçmişdim. Modul 1, modul 2, modul 3, siz də belə edə bilərsiniz və ya qoda aylarla seçə bilərsiniz. Məsələn, sentyabr yazırıq. Oy. Sentyabr yazırıq və yazırıq nə edəcəksən təbii? Tanışlıq Misal üçün ikinci yazırıq oktyabr logo logo yaratmaq. 3-cü noyabr noyabr tutaq ki, ıı, tutaq ki, ə, bal ağrılar haqqında, ə, nə bilim, ə, prezentasiya etmək, bir araşdırma aparmaq. Yəni hazır materialı araşdırma etmək. 4-cü tutaq ki təbiətə gedib bal arılarının vəziyyətini öyrənmək, nə bilin 5-ci bal arıları haqqında video çəkmək, 6-cı bal arılarının sağlamlıqla, sağlamlıqla bağlı xeyrini, balın xeyrini və s. ərinin onları öyrənmək və prezentasiya etmək və s. belə-belə yazırıq Əhm, burdur da 5-6 dənə oldu dəsti. İş prosesinizi yazdız 1 2 3 4-lə. Gözləməndən nəticələr, siz öz dərsinizdən də bilirsiniz, kurikulumdan da bilirsiniz ki, dərsin məqsədləri sizin eyni zamanda nəticələrinizdə əksini tapır. Yəni məqsədiniz nədirsə, axırda nəticəniz də o olur. Ona görə də burada məqsədləri kopyrovət eləyirik, gətiririk, eyni ilə qoyuruq bizim nəticələrə. Qoyuruq bura. Və salam Mən e, demək, e, nəticəm bu olacaq. Məqsədlərimdə nə idi? Bal arıları öyrənmək, uşaqları öyrətmək, planşiya eləmək, beşməkən şey eləmək bunlar idi. E, axırda da nəticəm oldu. Və burada deyir, "Layihənin bir şəklini qoyun siz". Burada məsalan, e, yazıram bal arıları, yazıram. Burdan bir şəkil götürürsüz. E, hər hansı da hələlik sizin loqonuz yoxdur deyə siz ə, internetdən hər hansı bir balaların logosunu götürürsünüz. təq ki bir dənə, bir dənəsini belə götürürük, sey edirik, kopyaloyubçulayırıq, sey edirik, arasın. Yəni adi qayda icra kompüterə ya hərəsə demək ə, bunu bir sey edirik. Və sonra gəlirik bura. Burada ə, bu cür nə choose faylı seçirik. Adətən biz necə edirik? Eee o cür nə desktopdan bir yazmışdım, bir yazıram. Okay, hansı idi, heç bilmirəm, bu idi. Okay. Open edirəm. O da bura yüklənir. Yəni üz qabığı qoyuruq. Öz layihəmizə üz qabığı qoyuruq ki, açılanda bu açılsın. <laughs> Bal arısı <laughs> açılsın və dəyişə də bilərik. Görürsüz remove edirik. Alternative text o da ulduzlandır. Bu yazırıq ki, nə bilim, bu bunun ə, üz qabığıdır. Və salam, qısa bir şey yazırıq. Next-ə gedirik. Və axırıncı səhifədir. Elə bir ki, bir ön baxış edirik yazdığılarımıza, bayaqdan burada yazıb doldurduğumuza ön baxış edirik. Baxırıq ki, baxın, bu hamısı bura yazılıb, edib və sair belə edib. Və sonda indi mən create etməyəcəm siz demək create edə bilərsiniz. Sonda create edirsiniz və bu zaman sizin o kimisə seçmişdir. Tutarkı ki, Ay göy hanım Pərvində Mərmən seçmişdir. Ay göy han doldurur bunu və axırda create edəndə Pərvində Məlməyə burada yaşıl ya da göy idi. Göy bir işarə çıxır ki biz sizə Aygün xanım sizə ə, demək layihəyə qoşulmaq üçün ə, demək təklif göndərirəm dəvət göndərirəm siz də onu qəbul edirsiniz. Qəbul edəndən sonra 1-2 gün ərzində ə, sizin layihənizi koordinator təsdiq edir. Bu günə sizin layihəniz yaranır. İndi öz aranızda dəqiqləşdirin kimlə işləmək istərdiniz və bu cürdə bir layihə yarada bilərsiniz. Bunu məktəbdə də edə bilərsiniz. Əlaqə mənim otağıma gəlib hamımız bir yerdə üçümüz, mən və iki dənə kofarvandır. Edə bilərsiniz mənimlə bərabər. Köməyimi göstərməyə hazıram. Eləcə də Sədaqət müəlliməyə müraciət edə bilərsiniz, o da bunu edə bilər. Amma ikisiniz iki, kimlə danışacaqsınız? İkisiniz bir yerdə belə bir layihə yarada bilərsiniz ki, sizin adınızda layihə olsun, həm də sınaq bir səhifə olsun ki, siz başqalarının layihələrinə qoşulanda çətinlik çəkməyəsiniz. Bu qədər. Var sizin başqa sualınız? Bəli, mənim bir sualım var. Buyurun, buyurun. Evet. Məsəl üçün indi biz burada bilirik ki, e, ortaq olacaqdı layihədə göndərəndə də qəbul, elə, qəbul eləməlidir. Bəs e, başqa ölkədən birinə layihə təklifi göndərdiksə, qəbul etməsə e, belə bir hal olsa, ola bilər, ola bilər. Ola Sınaq... bilər. Bəli, ola bilər. Sınaq e, beynalaxaq yenə də olmayacaq. Yalnız yaradıcılar başqa-başqa başqa ölkədən olanda beynalaxaq olur. İndi sizin ikiniz burada yaratsanız, ancaq Azərbaycanlıları qəbul edə bilərsiniz və sınaq layihə olduğu üçün Azərbaycanlılar da imtina edəcək sizə qoşulmağa. Çünki həm çalışdıqca, bacardıqca, iki başqa-başqa ölkədən olan ə, ölkədən olan layihəyə, beynəlxalq layihəyə qoşulmaq istəyir ki, sertifikat alsın. Siz də burada networking hissəsinə daxil olub, indi bizim çox az vaxtımız, 2 dəqiqəmiz qalıb, çatsaq edərik, çatmasaq yox. Mən sizə demişdim, burada sizin ə, demək, ə, baxın, ə, partner finding hissəniz var. Ora bir girin, bir axtarış edin, görün hansı layihələr var, hansı elanlar var. Baxın, görürsüz, alman dilində burada var layihə. İngiliscə var ə baxın çoxlu da layihələr var. Türklər də yazır, türkçədə yazır. Eyni zamanda mən sizə demişdim, Facebook qrupuna daxil olun. Orda administrator mənəm o Facebook qrupunda. Və son bu 2-3 günü sizin təlimindən sonra o qədər türklər ora elan qoyurlar, mən onları hər dəfə qeyd qeydiyyatdan keçirdirəm ki, keçsinlər qrupda görsənsin də onların elanı. Və onlar hər dəfə qoyurlar iltidai sinif üçün, yuxarı siniflər üçün mənim layihəm var, qoşulsun Azərbaycanlı partnyora axtarıram. Siz bir o səhifəyə girin, Facebook qrupuna girin, orada da ə, layihələrin partnyorunu tapa bilərsiniz, qoşula bilərsiniz. Təkcə 2 nəfər yaradır, başqa adamlar da iştirakçı kimi qoşulur. 2 nəfər yaradır, digər ölkələri isə iştirakçı kimi qoşulur. Bu qədər. Çox sağ olun. Buyurun, sizin başqa sualınız. Mətənə Mətnətxanov. Mütləq kimisə bir müəllimi dəvət eləmək lazımdır. Tək bir müəllim uşaqlarla nəsə kreativ edə bilər? Yox, eləyə bilməz. Yox. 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 Aa, Ancaq 2 və bir neçə artı, ən azı 2 nəfər ola bilər. Yəni bir nəfər ola bilməz. Aydındır, aydındır. aydındır. Çox sağ olun. Hər Çok şey sağ aydındır Mətnə. Çox sağ olun. Siz, Siz də bu layihə yaradan kimi mən ə, sizi də ora qoşacağam. Azərbaycandan Aha. olan müəllimləri də ora qoşacağıq. Öz e, Azərbaycandan deyiləm. Bakı Avropa Litseyindən olan müəllimləri də qoşacağıyam. E, sizin xoşunuz gəlsə də, ləhət gəlməsə də qoşulun ora. Heç olmasa bu e, bu il 1-2 ay burada işləyin, öyrənin onu. Öyrəndən sonra keçən dəfə yaxşı təklif oldu ki, mənim məhəmmə qoşulun və orada işləyib öyrənin çalışacağıq ki belə olsun. Hem də 1 neçə layihə, 4 də nə layihə qoşula bilərsiniz. Sertifikat almaq üçün ən azı 4 də nə layihə iştirakçısı olmalısınız. Bu qədər. Aydındır. Evet. Çox sağ olun, metaq. Sağ olun, uğurlar arzulayıram sizə. Çox sağ olun, metaq. Gecəniz xeyir qalsın. Çox sağ olun. Görək görürəm. Sağ olun. Gecəniz xeyir. Sağ olun. Sağ olun.